Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Göytəpə sərhəd dəstəsinin xidməti ərazisində iki naməlum şəxsin İrandan Azərbaycan istiqamətində dövlət sərhədini pozması müşahidə edilib. Sərhəd naryadının dayan əmrinə məhəl qoymayan sərhəd pozucuları qaçmağa cəhd göstərib. Bu zaman qanunun tələblərinə uyğun olaraq havaya xəbərdarlıq atəş açılıb və onlar saxlanılıb. Sərhəd pozucularının Qazax rayon sakinləri Anar Tarverdiyev və Sərvər Carçiyev olması müəyyən edilib. Onların üzərinə baxış keçirilərək 15 kilogram marixuana, 25 gram tiryəki aşkarlanıb. Əməliyyat istintaq tədbirləri davam etdirilir.